Ölkədə idmanın inkişafı üçün bir çox dəyişikliklərə ehtiyacımız var, amma inqilab etməyə hazırlaşmırıq. Hər şeyi pillə-pillə düşünülmüş şəkildə edəcəyik. Bu sözləri Report.az müsahibəsində gənclər və İdman Naziri Fərid Qayibov son illər ölkədə idman sahəsində aparılan islahatlardan danışarkən deyil. Nazir vurğulayıb ki, islahatlar daimi olmalıdır. Məsələn, COVID haqqında danışaq. Bunu heç kim gözləmirdi, amma bütün dünyada nəinki idmana Aliyə də hər sahəyə öz təsirini göstərdi. Böyük iqtisadi dəyişikliklər oldu, mövcud olan qaydalara yenidən baxıldı. 2020-ci ildə birdən-birə hər şey onlayn formata çevrildi. Biz də bundan sonra planlar qurarkən bu kimi force major halları mütləq nəzərə alırıq. Hansısa qapanma ola bilər, yoluxma statistikası yenidən arta bilər və əs, ümumiyyətlə hansısa bir qaydalar üzərində çalışanda mütləq yeni reallıqlar nəzərə alınmalıdır. Odur ki, Xüsusilə post-COVID dövründə müəyyən dəyişikliklər, yeni çağırışlar var. Beynəlxalq Olimpiya Komitəsi tərəfindən yeni məqsədlər müəyyənləşdirilib. Fərid Qayibov son zamanlar dünyada baş verən hadisələrin idmana çox təsirli olduğunu qeyd edib. Rusiya, Belarus və Ukraynanın 3 Avropa ölkəsinin konfliktdə iştirakı idman aləmindən yan ötüşməyib. Ümumiyyətlə dünyada bir çox proseslər gedir ki, bu özünü hər sahədə, həttənin idmanda da göstərir. Biz də bütün bu kimi halları nəzərə alaraq özümüzdə islahatlar keçirməliyik. Bunu öz adətlə-ənələrimizə, mentalitetimizə uyğun bir şəkildə etməliyik. Mütləq bu islahatlar düşünülmüş şəkildə olmalıdır. Əvvəlcədən araşdırmalar aparılmalı, ondan sonra düzgün qərarlar verilməlidir. Düşünürəm ki, son ildə biz bu işləri normal şəkildə görə bilmişik. Bundan sonra görəcək işlərimiz də çoxdur.